Sağ ol, vaxtınızı xeyir olsun əzizlərim. Dəstər haqqında məlumat verəcəm. Dəstərimiz Əzər metrosunun yanında. Həftədə 2 dəfə 1 saat. Aylıq ödəniş neçə uşaqlar? 60 var. Əzərimdə 4-9-da gələndə yolun sağ tərəfi, A marketin A6 içində düşür. Bu gün uşaqlar nəyə edirik? Bir sıraqda dönəyə məqamın məqsi yoxdur. 5 min lirayla bir məqamın məqsi yoxdur. Hə? Ev geçsin, ev geçsin. 5 min... Bak bura, əvvəl işini, hə? Bura, bir. Eşya maşinin bir şey yaradır. Hadi Filmci. Orada bildiğiniz gibi. Öpürəm. Sağ olun. Sağ olun.